Herkese selam. Sabahınız hayırlı olsun. Herkesin günü hayırlı uğurlu açılsın inşallah kızlarım. Her birinizi selamlıyorum. Evime, mətbəxime, bağıma hoş gelmişsiniz kızlar. Necəsiz? Səhər saat 9 işləyir. Mən duran kimi xəmiri artıq yoğurmuşam. Üzərinə küncüt vurdum. İndi bunu göndereceğim sobanın içərisinə. Çörəyim pişsin. Sonraki yemək pişirəcəm. Yemək də gələ bilmirəm. Nə pişirəcəm, nə yeməyəcəm. Neynirsiniz, necəsiz qızlar? İnşallah ki, hər biriniz yaxşısınız. Çayı da artıq dəmləmişəm. Gedib dən balayıra baxaq. Hava yaman soyuqdur. Çıxdım qızlar, çıxdım. Hava elə bir yağış yağacaq. Ama belə qəşəngdir. Çox külək yoxdur. Dünənər yaman külək idi. Neçə günlərdir çox külək idi. Ama indi hal-hazırda yaxşıdır. Buradan artıq yoldaşım da icazə vermir keçib eləməyə. Deyir, qoy çiyələklər böyüsünlər. Elə mən də deyirəm, əgər keçən videoya baxmışdısa, bu qədər çiyələk yox idi. Maşallah, maşallah. İnşallah. Gələnin bundan da çox olacaq. Deyir ki, çox tərəfi keçməyin. Qoy, elə bir ki, qollar atır da. Qoy, rahat qollarını atsın, böyüsün. Görsünüz. Bunu geri bağlayayım bura. İp gətirim, bağlayayım. Burada da keçənli biz qarpız əkmişdik, qızlar. Baxın, qarpız. Öz-özünə yetişib buradadır. Sonra burada üzümün dibindədir. Sonra babuğu burada. Yoldaşım deyir ki, bunlar hamısı xırda-xırda görsünüz. Balaca-balaca qarpızlardır. Mən göstərim sizə. Burada deyirsən, yol çəkirlər. Keçən səfər nəsə elə belə tökmüşdülər. Qum fason nəsə belə bir şey. İndi deyirsən, üstündən gildi. Çəkirlər. Gildi, nə deyirlər ona? Baxın, bu xırda-xırda. Yoldaşım deyir bunlar hamısı. Eylə də bilmirəm. Baxın, bunlar hamısı deyir qarpızdır. İndi inşallah ki, tək qarpız olsun. Amma bunlar qarpız yetişsələr, biraz gec yetişəcəklər. Deba burada da var. De baxın, burada. Burada da bitib. Öz-özünə bitiblər. Sizə sağlıq kızlar. Əyilib qalxa bilməm hələ. Belim keçməyib. Keçmişdi. Yeni başlayıb nəsə. Geri yoldaşıma deyim. Ya oğlum geçsin ya da ki oğlumla mən çıxım. Gedim minavazin alım. Minavazin geçəkdir. Gündə 3 dəfə çəkim belimə. Bu əncirləri görmüşdünüz. Neçə gündür çəkmirdim. Burada dünənləri əncir əkdilər. Başqa əncirdir bu. Bu ağacı əkdilər. Xeyli uğurlu olsun inşallah. Bərəkətli olsun. Böyüsün qəşəng. Görsünüz yavaş-yavaş işlər gedir. Heç nə eləyə bilmirəm qızlar. Heç bir şey. Heç nə kömək eləyə bilmirəm. Əvvəl yaxşı təmizləyirdim, kömək eləyirdim, amma indi heç nə, heç nə. Otururam, qazan götürürəm qızlar. Qalıram əyli vəziyyətdə, qızımı çağıram ki, məni gəlsin, dikəlsin. Çünki doğrudan da belim yaman ağrıyır. Günləri gəlib tut yığmaq lazımdır. Ax tutdakı qutardı. Ümumiyyətcə, budamaq lazımdır bu ağ tutu. Biz siz nə fikir vermişəm bu ağaclarda? Ağac ki, meyvəsini verir, qutarır. Hələ tam bitməyiblər. 1-2 dənə tutlar qalıb üzərində. O ağac ki, öz meyvəsini verib qutarandan sonra elə bir ki, genəlir. Yəni ki, rahatlayır, biraz da boy verir. Bax, onu mən fikir vermişəm. Baxın, görsür, belədir.
Ağ tut hardadır, xar tut hardadır. İndi meyvəsini tam tökəndən sonra mı, deməli ağ tutun budaqları bax gələcək bu tərəfə çıxacaq. Çünki mən neçə səfər fikir vermişəm ona. Geri paltarları yığmalıyam bayırdan. Sonra paltarları qoşmalıyam. O ağları pastelləri ki dəyişmişdim, onu hələ atmamışam. Çünki azıydı, çox işlətmək istəmədim. Dedim bir iki dənə də köynəyi nəsə çıxsın, onları atın maşına yusun. Geyim paltarları yığım bayırdan. Qızıl güllər də açdılar, qutardılar. Dünənləri təmizlədim gönçələrini, köhnə gönçələrini. Təmizlədim de yenə açacaqlar. Gönçə veriblər burada. Sonra keçən səfər yoldaşım gül evdən gələndə, diş həkiminə gedəndə oğlum. Evdən karlik gülləri hamısını gətirdilər. İnanırsınız, hamısı yarpaqlarını töküblər, amma bir iki dənə başlayıb yarpaq verməyə. Onu istəyirəm, görüm alınsa, istəyirəm, o çərhüz yoxdur, balıqların çərhüz. Onun hər tərəfinə, belənçinə karlik gül əkim. Bax, orada böyüsünlər. Vardasa, bax, belə eləmək istəyirəm. Sonra toxum güllər var idi. Dedi, yoldaşıma dedim burada əkim, dedi burada başqa şey olacaq. Əkə bilmirəm. Gərək bir dənə torpaq, biraz torpaq yığım, bəlkə onun içərisinə töküm. İstədiyimi, siz yer yoxdur. Amma bəlkə buralara əkim, yoldaşıma deyim. Əgər görüm yoldaşıma deyim burada əgər yer varsa, toxumları bura əkim. Görüm nə deyir. Basmamışdım Bayağıdan danışıram. Heç yazmamışam. Magazinə getdi oğlumla. Yol düzdü. Ağırdan əncir dərdik. Geçən əncirlərdi. Bizdə elə yetişməyib. Bu hasar tərəfdə yetişib. Yolun istəyirsə o yəqin hissidir. Bu əynindəki şallar artıq bəlkə də bir 5 ildir ki əynimdən çıxartmıram. Kətandır, çox sərindir. Hər dəfə də eyni şey giyinirəm, çünki dəhşətdir, çox rahatdır. Demək qızlar, makaron pişirirəm uşaqlar üçün. Makaron eləyirəm. Əti qovururam əvvəlcə. Yağ soğanla da. Yağ soğanla deyəndə ki, birinci soğanla əti çəkdim. Sonra tökdüm tavanın içərisinə, suyu çəkildi. Ondan sonra yağını əlavə elədim. İndi biraz gözləyirəm, biraz qovrulsun. Çox elə də quru eləməyəcəm. Bu qovrulandan sonra üzərinə pomidor. 2 ədəd pomidor doğrayacağım. Amma mən bunları qabıqla kəsəcəm, doğrayacam. Siz qabığını sora bilərsiniz. Siz qabığını rahatçılıqla doğraya bilərsiniz. Mən sadəcə olaraq pomidora qarşı biraz pomidor qaşıntı verir. Yəni ona görə mən onu soymayacam. Qızımdakı barədə də iş görür. Ondakı fikrini yayındırmaq istəmirəm. Bax belə, bu qovrulur. İndi bunun üzərinə pomidor doğrayıram. Ağ yerini çıxartdım. Bax belə. Qapağını bağlayacağım, gözləyəcəm ki, pomidor tam ölsün. Tam yumuşalsın. Makaronu da artıq bişirmişəm, süzmüşəm.
koymuşam. Moyka, moykada da orada gözlüyor. Öz vaxtını gözlüyor. Belə doğradım. İndi deyirsiniz ki, bəs tez doğraya bilərdim də, yəni ki, yəni təmizləyə bilərdim qabığını. Amma mən bunu indi belə tez-tez eləyirəm. Tez eləyən kimi əlimi gedirib yuyacağım. Şöyle əlimi də yudum, bunu belə qarışdırıram, qapağını bağlayıram. Əti duzunu da əlavə eləmişəm. Buradakı sümüklü əti qoymuşam bişməyə. Qapağını bağlayıram, gözləyirəm pomidor bişsin. Yumuşalsın. Yeməyim demək olar ki, hazırdır. Bu arada onu dediyim ki, makaron, yəni bahalı makaron deyil, öz yerli istehsalımızdır. Yəni keçən dəfə aldım, çəkinəm mən alıram. Görsək heç bir yapışıntı, heç nə yoxdur. Yəni əvvəl biz həmişə Ankara'nı alırdıq. Həmişə neçə illərdir biz Ankara aldıq, sonra keçdik doymağa. İndi isə bax Visavoy. Yəni çəkinəm satılan, obada, al marketdə olan makaronlardır, vermiş illərdir. Çox da razıyam, heç də peşman deyiləm. Həm ucuz, həm də dadlı, ləzzətli. Yapışıb eləmir, görsünüz. İndi qapağını bağlayıram. 5 dəqiqə, 10 dəqiqə belə qalsın. Altını söndürürəm. Və mənim yeməyim hazır olacaq. Tutları yığdım. Əlim, hər yerim tutuldu. Pilisosu da saxlamışam. İndi yemək yiyəcək deyə qızıma dedim, salat hazırlasın. Tutu yığdım. Əlimin halına baxın. Pilisosu da qoymuşam ora, hər yer hər yerdədir qızlar. Yavaş-yavaş evləri başlayıram yeri yığış eləməyə. Ona görə aləm dəyib bir-birinə. Qızlar, mən yoldaşımla gəldim dəniz qırağına. Kardiologiçiskidir buradan keçirik. Dəniz qırağına gedəcəyik. Düzdür qaranlıqda. Uşaqlar düzdür evdə qaldılar. Tək. Onlar bizdən istəmədilər getsinlər. Dedilər ki, özünüz gedin, sonra gələn səfər biz gedərik. Hə, biz də çıxdıq, gəldik. Canlarım, gəldim evə, gecə saat 12-nin yarısıdır, getdik yoldaşımdan, biraz oturduq dəniz kənarında, gəldim. Qızım qabları yığıb maşının içərisinə, bu da bayaqları tutdu, bunu bir də yaxalıb, onu da qoyacaq maşına, bir dənə qalıb qazın içərisini yumağa. Buranı təmizləyim, elə bir şey lazım deyil. Burada görsünüz, sabahları bu bankaları aparacağım. Padvala, qızın bünləri, mebillərin üstünü silib. Görsünüz, qəfəs yoxdur ta burada. Yoxdur, yoxdur qəfəs. Hə, bu birinci gəlimdən mən buranı yuyum. Gəlin birinci mən bir dənə buranı yıxalayım. Bunu qoyacağım maşının içərisinə. Sonra da qoşaram da inşallah. Neçə vaxtı ki işlətmədim maşını. İnanılmaz, elə darıxmışdım ki, can rahatlığıdır da. Gəlin məhzisi 30 durum işlətirə. Başlayım buraları təmizləməyə. Təmizləyim, sonra cücələr üçün su qaynatmalıyam.
Hər gün səhər axşam. Hə, hər gün səhər axşam onlara su qaynadıram. Ki lazım olur da verirəm. Deyək ki, mən ışığı yandırım. Görsünüz ləkədir. Bu su qaynatmışdım səhər-səhər. Sonra silməyə vaxtım olmadı. Bu axşam da qoy bir an buranı silməyəm. Elə bir şeylə silmirəm. Biri budur. Bir demək şampunun sudur. Yəni feyrili sudur. Başqa elə bir şey silmirəm. Başqa elə bir şeylə. Ondan sonra quruluyuram, duruluyuram. Yəni sonradakı sonda bundan silirəm. Bunu şeydən zakaz eləmişdi. Trend yoldan. Çox super bir şeydi. Mükəmməl bir şeydi bu. Görüm evə gedəndə mən görüm nə vaxt evə getsəm o kloku gətirərəm. Onları hamısını saxlamışam. Pakovkaları. Yəni salafanları hamısını saxlamışam. Super bir şeydi də. Güzgünü. Adicə yaşı əskinə nə isə silin. Sonra onu silin. Parıldayacaq. Ona görə ki, heç heyslənmirəm. Yəni, o qədər şey aldığıma. Yəni, bəzi qızlar yazırlar ki, çox şey almışsınız bir ev üçün. Amma mən ki, həm bağa gətirdim, həm də ki, burada işte ev üçün saxladım. Sizə deyim ki, çox sərf edir, çox. Dünən nə idi, yoxsa nə vaxt idi mən arazda deyəsəm, mikrofiber əski gördüm bircə dənəsi, bir dənəsi 8 manat idi. Bir dənəsi. İndi təsəvvür edin mən. İndi bilmirəm də indi mən bağa gedəndə mamagil artıq bağdadılar. Gəl ora gedəndə hələ vaxtımız yoxdur gedək. Ora gedəndə qardaşımdan soruşacağam. Soruşum hansı kargo ilə gətirib. İndi yoldaşıma demişəm İstəyirəm feyri zakaz eləmək. Görüm qismət olsa. Amma buranın ilgəhin indeksini vermək istəyirəm. Yol, qardaşım zakaz eləsin, amma bura. Buranın adı ilə də, yəni buranın nömrəsi ilə də gətirsinlər buraya gedib götürmək üçün. Çünki sərf eləyir. Keçən səfər demək bir cədəkə. Demək keçən səfər qızlar. Keçən səfər yadından çıxdı. Hə, TikTok'da onu dedim də. TikTok'da gördüm bir dənə qız feyri zakaz edib. Yəni, qap yamaq üçün tabletkalar zakaz edib. Demək, kargo ilə bir yerdə 35 manata gəlib çıxıb. Demək, 100 neçə dənə? 104 dənə dedi. 114 dənə mi dedi? Yəni, 114 dənəsi 35 manata mənə gəlir ki, çox əla bir qiymətdir. Yəni, bizim qiymət, buradakı qiymətə baxsaq, 20 neçə, 26 dənəsi əgər 35 manatadırsa, bizdə burada feyrinin, söhbət feyridən gedir. Finiş olur ki, məsələn, biz keçən il almışdıq da, yoxsa keçən il idi, yoxsa ondan qabaq ki, il idi. Nəsən keçən il idi, səhv eləmirəmsə, finişin tabletkasını götürmüşdü. Deyəsən 11 manata düşmüşdü endirimlə. Hə, amma sizə deyim ki, finişdənsə qat-qat feyri çox gözəldir. Özdə trend yoldan, yəni oranın yəni tabletkasını zakaz eləmək çox super bir şeydir. Yəni qızlar hamısı tərifləyirlər. Yəni oranın yəni, malı çox qəşəngdir də. Bilmirəm, bizdə niyə elədir. Bax,
axın belə silirəm, ondan sonra heç bir də görsən ki, heç feri lazım deyil. İndi məndə feri elədi ki, içərisinə baxın necə parıldayır. Ferin içərisinə mən biraz bilirsiniz ki, uksus dökürəm. Düzdür, o ferini biraz su eləyir. Bir damcı da, amma yağ götürmək mükəmməl. Yəni, məsləhət görürüm. Kim istəyirsə, ferin içərisində, yəni təzə paketin içərisində, yəni təzə upakovkanın içərisində haradasa bir xoyaq qaşığı uksus əlavə eləsəz, bəs eləyir. Çox yox, bir xoyaq qaşığı, bəs tökülür, bəsdir. Mən məsəl üçün elə eləyirəm. Bunda bir dənə kənarlarını silim, dəmirlərin kənarlarını da silirəm. Arada da ki, maşına salıram. Çünki mən keçən səfər dünən idi, yoxsa nə vaxt idi, yoldaşıma dedim, bravoya gedəndə görsən, əgər indirində görsən, alarsan. Su da doldurum. 10 litrlik qazan su doldurum. Suyu da doldurdum. Qoyuram, altını yandırıram. Və qapağını bağlayıram ki, tez qaynasın. Atı geç qaynır, suda buxarlana gedir, azalır. İndi gəlin bir dənə. Mən həmişə qazı siləndən sonra bu duxovkanın şüşəsini də silirəm. İstər-istəməz yaş olur. Bak, görsünüz. Yenirəm. Bir dənə nəm əski ilə silirik. Və bununla, baxın. Baxın, sizə göstərmək istəyirəm. Bu kənarları eləmədim. Bax, belə göstərmək istəyirəm, yəni təmizliyi göstərmək istəyirəm, yəni kim almaq istəyirsə, firmanın adını deyim sizə, zakaz eləmək istəyirsə, zakaz eləyin. Sadəcə olaraq, yenə dediyim kimi, kargonu, hansı kargonla zakaz eləyib, bilmirəm. Çox. Yəni, bunun içərisində 6 dənə idi. Yəni, enini də göstərim, bax, boynunu da göstərim. Bundan mən bağa 2 dənə gətirmişim, qalanı bax evdədir. Belə bir şeydir. Sil verin. Bax, kim istəyirsə skrin eləsin, qızlar. Silver Home. Dırnaqlarıma da baxmayın, tut yığmışam. Ona görə də qaralıb. Qırxın qırxadı, cam bezidir, görsünüz. Yazılıb altda baklava desen cam bezi. Onu da deyim ki, orada yazılmışdı ki, nə qədər bu baklava yerləri də bu naxışları sıx olsa o qədər yaxşıdır. Daha qəşəng silir. Silver Home. Bunu skrin eləyin, alın. Bunu da gərək yumaq lazımdır, gərək əldə yumaq lazımdır. Çox super bir şeydir, çox, çox. Mən bunu aldığıma görə heç peşman deyiləm. Heç maşını qoşmaq lazımdır. Deyəsəm, bir də maşını da qoşaram. Bir də oturum 5 dəqiqə. Sizinlə sağollaşım. Bunlar da padvala gedəcək sabahları. İnşallah artıq qutarırıq. Qabları da yudum. Bunları da yumuşam, onları da yer verir eləməliyəm. Hə, qızlar. Bu cücələr də sabahlar inşallah padvala geçsin, qutarsın. Neçə gündə elə videoda sizə paylaşa bilmirdim.
vaxtım yox idi video paylaşmağa. Hə, onu dediyim ki, dəniz qırağında güclə özümü saxlamışdım. Elə gözlərim yumulurdu. Başım axırdı yorğunluqdan. Elə bir tər özümə gəldim. Elə saat 12-nin yarısında gəldi. İndi də ki saat 1-in yarısıdır. Su gözləyirəm qaynasın. Gedim başımı qoyum, yıxılım, yatım. Burada istəyirəm mən sizinlə sağollaşım. Ümid edirəm videomu bəyəndiniz. Biləm ki oradan buradan biraz video oldu. İnşallah ki videonu bəyənərsiniz. Hər birinizi öpürəm. Onu da deyim ki məni izləyən hər bir kəsə çox sağ ol deyirəm. Sağ olun ki varsınız. Öpürəm sizi. Sağ olun. İnşallah yenə görüşərik. Gecəniz xeyirə qalsın. Hələlik.